Yaponlar bu dəfə də ultrabənövşəyi şüa altında koronavirusu aşkar edə bilən üz maskası istehsal ediblər. Kyoto Dövlət Universitetinin mütəxəssisi Yasuyu Tsukamoto'nun rəhbərliyi etdiyi qrup bədəndəki yad formasiyaları zərərsizləşdirən antikor və yazulal istehsal edə bilən dəvə quşu yumurtalarından istifadə edərək COVID-19'a diaqnoz qoya bilən üz maskası hazırlayıb. Maskanın 10 günlük sınav müddətində COVID-19'a yoluxmuş 32 subyektlə virusu aşkarlaya bildiyi açıqlanıb. Yeni üz maskası gələn il hökumətin icazəsi alındıqdan sonra istifadəyə veriləcək. Bildirilir ki, maska hər kəs üçün əlçatan olarsa, COVID-19 sınav prosesində yeni zəmin yarada bilər.